Şəhər kənd sakini Mirzəyev Xədicə Paşaxan qızı. Atam böyük müharibə veteranı olmuşdu. Anam qəhrəman ana, çox uşaqlığı ilə. Üz tutdum ki, Cəlləbəd rayonunun icra hakiminlə. Qəbulunda oldum, məni vidada müəllim qəbul elədi. Bahçının qəbulunu qoymadılar. Mənə dedi ki, ged ayəti olan sənədləri topla gətir. Mən də atama aid olan bütün sənədləri hər bir təşkilatdan, yerdən seriya kopi elətdirdim, topladım. İcra işçilərinə təhvil verdim. Onlar da mənə bildirdilər ki, bu sənədlər toplanandan sonra göndərəcək Bakıya Fövqəliyə. Fövqəladə Hallar Müdafiə Nazirində sizə evi çəkmə gələcəklər. Mən də neçə gündür, günlərlə, aylarla gözlədim ki, heç bir təşkilatdan, qurumdan bizə çəkilişə gəlmədi, nə də ki, köməklik göstərilmədi. Biz qışdı, qalmışıq çöldə, anam böyrək xəstəliyindən əziyyət çəkir. Bacım işsiz, pensiya almır, sosial yardımı yox, öz işim də hətta belə yoxdur. Mənə deyir ki, ged, hara deyirsən de, biz sənə köməklik etməyəcəyik. Sonra məni göndərdi ki, bayan komata, başqa bir qurumlara sənət toplatdırmağa. Ona baxmayaraq, mən yenə onlar deyənə razılaşdım, yenə ayəti olan sənətləri topladım. Mənə dedilər ki, ged ikinci gün gələrsən. Həftənin hər ikinci günü, beşinci gün məni alladırdılar. Yollarda nə qədər pulum çıxdı, sənətlərə nə qədər pul verdim. Xahiş elədim ki, bizi bu çətin gündən qutarın, köməli eləyin. Mənə bu köməliyi göstərmədilər, hətta mənə dedilər ki, nə çox veteran. Sən də gedərsən, Qarabağda bu səhv döyüşdə olub, orden alarsan, gələrsən. Biz də indi çərasız bu vəziyyətdə çətin ağır günlər keçirdirik. Sonra da Mansur müəllimin qəbuluna getdim. Mansur müəllim qəbulunda oldum. Dedim ki, müəllim, biz çətin gün keçirdirik. Ağır vəziyyətimiz çox ağırdır. Mənə köməkli elə. Mənə dedi ki, mən dedim ki, mən başçının qəbuluna getmək istəyirəm, sözümü ona demək istəyirəm. O da ki, dedi ki, mən özüm işi aparıram, başçının qəbulu bu gün olmayacaq, toplantıdır, mənim başımı allatdılar, məni icra binasından uzaqlaşdırdılar. Ancaq iş elə döyürdü. İş toplantı yox idi, orada da icra nümayəndəsi, İcra başçısı, mavini qəbulu aparırdı. Sadəcə olaraq məni allatdılar. Məni qəbuldan kənarlaşdırdılar. Yerli icra nümayəndələrimlə xahiş elədim ki, mənə kömək edin. Onlar da mənə heç bir səy göstərmədilər. Mənə dedilər ki, evi çəkməyə adam göndərsək, gərək onda o gedən şəxsiyyətlərin yol pulun sən verəsən, 50 manat pul ödəməlisən. Mən də qonşudan borc alıb, yol pul eləyib gedmişdim. Mən xəstə anamın pensiyasını ancaq iynə dərmana verirəm. Evi nə ilə tikim? Gözlədim ki, heç bir köməkliyi olmayandan sonra yenə getdim Cəlləbəd rayonunun başçısı Namiq müəllimin qəbuluna. Namiq müəllimə bütün olanları hamısını dedim, onu hər bir şeydən xəbərdarı oldu. Ona baxmayaraq mənə köməkli göstərmədi, mənə dedi ki, söküntü materiali verəyəm, gedin nə eləyirsən elə, biz sənə ev tikəni döyürük, prezent bizə Cəllabada heç bir fond ayırmayıb, biz də sənə vəsaitdən götürüb köməkli eləyək.
Mən bir Azərbaycan xanımı olaraq, cənab prezident, üzümü tutub sizə müraciət eləyirəm, çox xahiş eləyirəm. Bizim vəziyyətimiz ağırdır, çox ağır günlər keçirdirik, anam xəstə, bacım işsiz, özüm də işsiz. Azərbaycanda veteran qızına bu cürə hörmət göstərirlər. Anam mənim təkcə anam deyil, o Azərbaycan anasıdır, sizin də anınızdır, xalqın da anasıdır. Çox xahiş eləyirəm, bizi bu vəziyyətdən çıxardın, bizə Cəlləbadın başçısı köməklik göstərmədi. Mehribani, bir ana kimi seviyim, uzaqdan onu salamlayayım. Məni bu əziyyətdən çıxartın, məni əv tiksin. Mən də bunun içində oturum, mənə köməklik eləsin, bir ana kimi. Bir bala kimi, mənə köməkli gələsin, məni bu əziyyətdən çıxarsın, mənə əv çıxsın, əv. Özüm də veteran ailəsiyim, yoldaşım da veteran olub, qızların atası veteran olub. 6 il müharibədə olub, 6 il. 65 yaşında da gəldik, dünyasını dəyişib. Oğlum da Qarabağda 5 il veteran olub. 5 il özüm də xəstəliyə düşmüşəm. Canın Qarabağın torpağına qurban verib, qıçının qanı da tökülübdü Qarabağın torpağına. Qıçın da qurban. Əziyyətdədir. Qıçı yaralı. Qıçı yaralı.